Selam, hər vaxtınız xeyir olsun. Bugün sizinlə birlikdə güvən bölməsindən, güvəndən, genetikadan 109-cu testlərə baxacağıq. İlk öncə mənə deyir ki, dihibrid çarpazlaşma zamanı, dihibrid çarpazlaşmadır. Deməli, mən bilirəm ki, böyük A, kiçik A, böyük B, kiçik B, çarpazlaşacaq böyük A, kiçik A və böyük B, kiçik B. Bunlar olsun dişi fərdim, bu da olsun erkək fərdim. Daha sonra mən bunlardan qamet alıram. Və buradan da qamet alıram. Daha sonra arxasına oxuyuram. Mənə deyir ki, erkək fərdin AB qameti, deməli, erkək fərdin AB qameti, dişi fərdin isə kiçik A və kiçik B qameti yaşama qabiliyyətini itirir. Daha sonra bunları tapandan sonra artıq mən çarpazlaşmamı yerinə yetirə bilərəm. Mən verəcək böyük A, böyük A, böyük B, kiçik B, böyük A, böyük A, kiçik B, kiçik B, böyük A, kiçik A, böyük B, kiçik B, Daha sonra isə məndən soruşur ki, genotipə görə parçalanma necə olar? Genotipə görə parçalanma, mən baxıram. Bu və bu eyni genotiplərdir. Yazıram 3. Daha sonra bir dənə bundan var. 1. Bir dənə bundan var. Bu da 1. Üç dənə tapandan sonra şimdi genotiplərinə baxsam, baxıram ki, bu və bu eynidir. Yazıram 3. Daha sonra bundan bir dənədir. Baxıram, bundan da bir dənədir. Bundan da bir dənədir. 1 və 1. Cavabımız olur C variantı.